Sağlamlığının qeydinə qalan hər kəsi salamlayıram Səhiyyə televiziyasının efirində. Tibb xəbərlərinin vaxtıdır. Studiyada sizinlə mənəm Günel İbadova. Xəbərlərə Baku City Hospitalı nöroloq-androloqu Mir Hikmət Qiyasovun sponsorluğu ilə baxırsınız. Böyrəklərinizdəki daşlardan tamamilə ödənişsiz. Pirtukan üsulu ilə qurtulmaq istəyirsinizsə, icbari tibbi sığorta xətti ilə həkimə müraciət edə bilərsiniz. 050-662-6992 nömrəsinə zəng eləməyiniz kifayətdir. Keçid edək xəbərlərimizə. Bütün dünyanın hamilə xanımları özlərini xüsusilə qorumalıdır. Səbəb isə günəş şüaları zamanı əgər hamilə qadınlar kifayət qədər gün işığında dayanırlarsa, həmin uşaqlarda çox ciddi problemlər olmağı ortaya çıxıb. Araşdırma göstərir ki, bu cür xəstəliklər sırasında həm şizofreniya, həm pnevmoniya, yəni həm fiziki, həm psixi qüsurlar nəzərə alınır. Yadıma gəlir, əvvəllər həkimlər daha çox gün altında olmağı məsləhət görürdülər. İndi isə alimlər günəşdən gizlənməyi məsləhət görür. Bu an insanın ağlına qəribə suallar gəlir ki, günəşdən süynidir. Günəşdə niyə gizlənirik? Günəş niyə bu qədər mürəkkəb patologiyalar yaradır? Əgər Google-da axtarış versəz, görərsiniz ki, bu yaxınlarda insanları şok edən daha bir maraqlı bir video paylanmışdı, bütün dünyada viral olmuşdu. Günə baxan çiçəkləri üzlərini günəşdən çevirmişdilər. Ümumiyyətlə, günəşlə bağlı nəsə problem yaşayırıq, amma hələ ki, nə olduğunu bilmirik. Hədsiz istilər hamilə qadınlar üçün təhlükəlidir. Tədqiqatçılar hamilə qadınları istidən qorumaq üçün daha çox tədbirlərin görülməsinə dair bütün dünyanı səfərbər olmağa çağırır. Cənubi Afrikanın Witwatersrand Universitetinin bir qrup alimi istilik dalğalarının hamilə qadınların orqanizminə və uşaqlarının sağlamlığına təsirini araşdırıb. Məlum olub ki, həddindən artıq istilər xroniki xəstəlikləri olan körpələrin doğulmasının riskini artırır. Tədqiqat BMC Pregnancy and Childbirth elmi jurnalında dərc olunub. Alimlər 100 ildən artıq bir dövrə əhatə edən 29 məlumatı təhlil edib. Nəticələr göstərib ki, havanın yüksək temperaturu yeni doğulan uşaqların ürək damar xəstəlikləri, hipertoniya, uşaqlıq asma və pnevmoniya ilə doğulma ehtimalını artırır. Onlar hesab edir ki, hamiləlik zamanı temperaturun hər dərəcə Selsi yüksəlməsinə görə uşaqlıq pnevmoniyası riski 85% artır. Digər tədqiqatlar istiliyə məruz qalmağı, psixi xəstəliklərin, o cümlədən yemək pozuntularının və şizofreniyanın inkişafı ilə əlaqələndirilib. İstilər sadəcə hamilə xanımlar üçün deyil, eyni zamanda yaşlı insanlar üçün də çox təhlükəlidir. Xüsusən də saat 11 və saat axşamüstü 4-ə qədər günəş altında yaşlı insanların durmamağı məsləhət görülür. Çünki kifayət qədər sağlamlıq problemləri yaranır. Yəni, özümüzü günəşdən qoruyaq. Həddindən artıq istilər gələcəkdə milyonlarla yaşlı insanı risk altına qoyacaq. Temperatur yüksəldikcə yaşlı nəsil kəskin istilərə məruz qalacaq. Dünyanın yaşlı əhalisinin təxminən 4-də 1-i əsrin ortalarına qədər həddindən artıq istilərlə üzləşə bilər ki, bu da onların sağlamlıqlarını riskə atır. Tədqiqatçılar Nature Communication jurnalında bildiriblər ki, 2050-ci ilə qədər 69 və daha yuxarı yaşda olan təxminən 246 milyon yaşlı insan 37,5 dərəcədən çox ekstremal temperaturla üzləşə bilər. Yeni proqnoz göstərir ki, bu insanların dünya əhalisi 23%-dən çoxu həddindən artıq istilərlə üzləşəcək. Yaşlanan bədən özünü effektiv şəkildə soyuda bilmir. Tez-tez ürək damar xəstəlikləri və ya diabet kimi ağırlaşan xroniki xəstəliklərdən əziyyət çəkir. Çində yayılan yeni virus kifayət qədər təşvişə səbəb olub, çünki tutulan hər 3 insandan biri həyatını itirir. Çin isə qonşu dövlətlərə COVID-də riayət olunan qaydaları bərpa etməyə çağırır, çünki iddia edirlər ki, onlarda bu virusun yayılmağının səbəbi də həmin qaydaların aradan götürülməsi ilə bağlı olub. Asiyada ət yeyən xəstəlikdə artım qeydə alınıb. Çində bu təhlükəli infeksiyanın artımı qeydə alınıb. Buna A qrupuna aid streptokoklar səbəb olur. Xəstəlik bütün əhali arasında sürətlə yayılıb və hər 3 yoluxandan biri ya nekroz ya da orqan çatışmazlığı səbəbindən ölümlə nəticələnir. Elm adamları infeksiyanın sürətlə yayılmasını izah edə bilmir. Lakin bunun səbəblərindən birinin COVID məhdudiyyətlərinin aradan qaldırılması olduğunu iddia edir. Bundan əlavə
əlavə ekspertlər qeyd edir ki, xəstəlik təkcə Çin sakinlərini deyil, digər ölkələr üçün də təhlükəlidir. Ona görə də Çin qonşu ölkələrin sakinlərinə şəxsi gigiyena qaydalarına laqeyd yanaşmamaq, mütəmadi olaraq əllərini yumaq və ictimai yerlərdə tibbi maskadan istifadə etmək tövsiyə edir. Çində ətiyən virus yayılır dedik, bu isə koronavirusla bağlı bir xəbərdir. Bilmirəm, yəqin ki, sevindirici xəbərdir, amma bəzi insanların genetik kodlarında COVID-ə qarşı dirənçli olan müəyyən hüceyrələr aşkar olunub, detallara baxaq. COVID-19-a qarşı dayanıqlı olmağın genetik səbəbi aşkar edilib. Təcrübə göstərir ki, sürətli immun reaksiya koronavirusu çox erkən mərhələdə məhv edə bilər. London Universitet Kolleci və digər elmi qurumlardan olan Britaniyalı alimlər insanların COVID-19-a səbəb olan SARS-CoV-2-yə qarşı toxunulmazlığın genetik əsasını müəyyən edib. Tədqiqat Eureka Alert elmi məqalələr portalında dərc olunub. Araşdırma zamanı əvvəllər koronavirus infeksiyasına yoluxmuş 36 könüllüyə burundan kiçik dozada patogen yeridilib. Elm adamları 16 iştirakçıda infeksiya zamanı, əvvəl və sonra ən dəqiq məlumatı əldə etmək üçün qanda və burunun seliklik işasında immun hüceyrələrin aktivliyini izləyib. Məlum olub ki, üzərində təcrübə aparılanlar 3 qrupa bölünüb, onlardan 6-sı xəstələnib, 3-ü infeksiya inkişaf etmədən müsbət nəticə verib və 7-si abortiv infeksiya adlanan xəstəlikdən sağ qalıb. Onlar COVID-19 üçün testləri həmişə mənfi olsa da immun reaksiyaları var. Bütün dünyada köklükdə əziyyət çəkən insanların sayı getdikcə artmaqdadır. Məsələ burasındadır ki, artıq bu insanlar sırasına yeniyetmələr də daxildir. Alimlər isə yeniyetmələrin arıqlamaq üçün dərmanlardan həddindən artıq çox istifadə eləməyindən narahatdır. Gənclərin şəkərli diabet və arıqlamaq üçün dərmanlardan istifadəsi artıb. Bu artım 2020-ci ildən bəri müşahidə olunur. Alimlərin sözlərinə görə 2020-ci ildən 2023-cü ilə qədər Amerika Birləşmiş Ştatında Ozempic, Wegovy və oxşar dərmanların istifadəsi üçün reseptdə olan yeniyetmə və gənclərin sayı təxminən 8700-dən 60000-ə qədər artıb. Tədqiqatçılar Amerika Birləşmiş Ştatlarının apteklərinin resept bazasından istifadə edərək 12-25 yaş arası insanlar arasında araşdırma aparıb. Məlum olub ki, 18-25 yaş arası qadınlar eyni yaşda olan kişilərdən 3 dəfə çox bu preparatları qəbul edib. Xatırladaq ki, semaglutidin inyeksiya forması olan Ozempic 2017-ci ildən 2-ci tip diabet xəstələri üçün təsdiq edilib. Liraqlutid 2014-cü ildən böyüklər, 2020-ci ildə isə 12 yaşdan yuxarı uşaqlar üçün arıqlamaq preparatı və 2021-ci ildə böyüklərdə arıqlamaq üçün yüksək dozalı semaglutid olan Wegovy istifadəsi təsdiq olunub. Şəkərdən də ziyanlı məhsul var, amma bu ekranda gördüyünüz kərə yağı deyil. Çünki bu xəbəri verən mütəxəssis məhz kərə yağını yeməyi məsləhət görüb. Bu xəbər çox xoşuma gəldi. Ümid edirəm ki, siz də bəyənəcəksiniz. Şəkərdən də əvvəl süfrədən çıxarılmalı olan ömrü azaldan yeməyin adı açıqlanıb. Sağlamlığı qorumaq və gənc qalmaq istəyən insanlar uzun ömrün ən sadə yolunu, sağlam həyat tərzini unudaraq, bahalı və sınaqdan keçirilməmiş vasitələrə pul xərcləyir. Gastroenteroloq Dilara Lebedevanın sözlərinə görə ömrü uzadan və ya qısaldan həyat tərzidir. Bədəndə sağlamlığı müəyyən edən müsbət dəyişikliklərin əsasını qidalanma və psixoloji rahatlıq təşkil edir. Həkimin fikrincə, pəhriz insan orqanizminə lazım olan hər şeyi həddindən artıq yükləmədən qəbul etməkdir. Həmçinin Lebedeva əlavə edib ki, bugün hər kəs şəkərdən qorxur. O, təbii şirinyatlara, enerji mənbələrinə, vitamin məhsulları və protein təmin edən qidalara diqqət yetirərək, işlənmiş karbohidratları istisna etməyin vacib olduğunu deyib. Biz təmiz kərə yağını qida rasionumuzda işlətməliyik. Bu həyat tərzi iltihabı azaltmağa və maddələr mübadiləsini yaxşılaşdırmağa kömək edir, deyə mütəxəssis izah edib. Gastroenteroloq bədənə zərər vermədən gündə 50 qramdan çox şəkər yeyə biləcəyinizi də deyib.
Bugün olan səhiyyə xəbərlərimiz bu qədər. Dünyada və ölkədə baş verən ən yeni tibb xəbərlərini bizdən izləyin. Sağlamolun.az saytında isə daha çox tibblə bağlı məlumat oxuya bilərsiniz. Hatırladım ki, xəbərlərin baş sponsoru Baku City Hospitaldır. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, salamat qalın.